Salam dostlar, hörmətli dostlar, seyircilər. Üzr istəyirik. Bəzi texniki problemlər oldu. Canlı yayıma vaxtında çıxa bilmədik. Ümid eləyirəm. Səs eşidilirsə, zəhmət olmasa yazardınız ki, səs var yoxsa yox. Belə. Xoş gördük sizi. Axşamınız xeyir olsun. Deməli, istəyərdim bugünkü təəssüratları bölüşək. Həmçinin də biz nə əldə elədiyinə nailiyyət əldə eləmişik. Bildiyiniz kimi, dünən də mətbuatdan bilirsiniz ki, bugün bir neçə namizəd, ümumiyyətlə, təxminən 50-60 namizədə xəbər edilmişdi ki, bugün istəyirdik hamımız toplaşaq bir yerdə ki, görə bizim növbəti addımlarımız necə olacaq. Amma ona keçməmişdən əvvəl bir şey istəyərdim nəzərinizə çatdırım ki, ayın 29-u üçün ki, 29 fevralda müraciət eləmişdik. Piket keçirməyə, etiraz piketi üçün həm Dairə Seçki Komissiyasının önündə, həm də Mərkəzi Seçki Komissiyasının önündə. Deməli, Bakı Şəhər İcra Hakimiyyəti belə bir məktub ünvanladı bizə ki, məqsəd uyğun hesab eləmirik. Və əgər hər hansı bir qanun pozuntusu olubsa, aidiyyatı üzrə orqanlara, məhkəməyə və s. müraciət etməyinizi tövsiyə edirik. Əlbəttə ki, yerində o məktubu bizə verən vəzifəli şəxsə dərhal iradımı bildirdim və iradım da ondan ibarət idi ki, mənim müraciətimdə yalnız xəbərdarlıq idi ki, biz belə bir aksiya keçirmək istəyirik. Mən xahiş eləməmişdim Bakı Şəhər İcra Hakimiyyətindən ki, mənə tövsiyə versin ki, mən neyiniyim. Deməli, çox biraz ağır tonda aramızda söhbət oldu. Əlbəttə ki, standart cavabdır. Biz qanunvericiliyə əsasən hərəkət edirik. Siz də gedin qanunvericiliyə əsasən hərəkət edin və s. qalaxır. Vəlhasil, deməli, piketə icazı verilmədi və bugün də gün ərzində deməli, Xəzər rayon polis idarəsindən zəng vurulmuşdu ki, Qafarov Abiddi, bəli, biz Bakı Şəhər İcra Hakimiyyəti sizin məktubunuza belə cavab verib, məqsəd uyğun hesab edilmir və bizə də göstəriş verilib ki, ayın 29-u Dairə Seçki Komissiyasını mühasirəyə alıb polislə bir yerdə və heç bir halda sizin orada əgər cəhd eləsiniz ki, piket keçirməyə imkan verilməsin və yol verilməsin. Belə, hörmətli dostlar, gördüyünüz kimi Bakı Şəhər İcra Hakimiyyəti belə deyək də, Şuvalan qəsəbəsində Şuvalan sakinlərinin və yaxud da Xəzər rayon sakinlərinin etiraz piketinə imtina verdi. Sizcə səbəbi nədir? Zəhmət olmasa yazarsınız ki, öz fikrini yazsın. Yəni, niyə görə yəni, məqsəd uyğun saymadı və dərhal da polis idarəsinə xəbər verdilər ki, gücləndirilmiş rejimdə həmin günü Dairə Seçki Komissiyasını mühasirə alsınlar, qorusunlar və s. və laxır. Mən əslində bunun cavabını bilirəm. Cavabı da budur ki, onlar qorxurlar. Bəli, qorxurlar. Bunun adını başqa heç nə qoymaq olmaz. Onlar qorxurlar, həqiqətən də niyə? Çünki özləri nə boyda bir qəbahət, cinayət etdiklərini dərk edirlər. Və əlbəttə ki, insanların buna etiraz etməyini açıq-aşkar artıq onları qorxuzur. Belə. Bəli, Mirağı Babazadə adlı istifadəçi də cavab verdi, qorxurlar. Əlbəttə ki, bu belədir. Ümumiyyətlə, mən deyərdim ki, ölkədə vəziyyət bu dağı stabil demək olmaz. Yəni, belə deyək də, havada, atmosferdə gərginlik hiss olunur.
Amma bilirsiniz necədir, hörmətli dostlar. Bu ayrı-ayrı söhbət eləyəndə görürük ki, hamı narazıdır. Hamı bu saxtakarlıqdan gileylənir və narazılıq eləyir. Narazı sözü ilə paralel bir dənə də söz var, etiraz. Hər iki sözün kökü razılıq deməkdir. Deməli, bir kəs ki narazıdır, deməli, əvvəlində olan, razı sözünün əvvəlində olan na şəkilçisi inkar şəkilçisidir, yəni razı olmayan. Və bu bizim dilimizə, səhv eləməyəmsə, fars dilindən keçib. Amma etiraz isə, ikisinin də kökü razıdır, ərəb kökənli sözdür. Deməli, etiraz narazılığın büruzə verilməsidir, yəni aşkara çıxarılmasıdır. İstəyir sözlə, səslə, əməllə və s. vəlaxır. Deməli, insanlar, onlar çox gözəl bilirlər ki, insanlar hamısı kütləvi şəkildə narazıdırlar və bu narazılığın aşkara çıxmasından bərk narahatdırlar və ehtiyat edirlər, qorxurlar. Neysə, mövzunu çox uzatmağa dəyməz. Bu həqiqətləri mən elə gəlir ki, siz məndən də yaxşı bilirsiniz. Deməli, bu gün biz bitərəf namizədlərlə bir yerə toplandıq. 30 civarında namizəd gəldi, ilk toplantıda iştirak elədi. Əlbəttə ki, bu 125 dairənin müqayisəsində və 125 dairədən nəzərə alsa ki, 2000-ə yaxın namizəd var idi. Bu 30 nəfər əslində o qədər də böyük bir göstərici deyil. Amma nəzərə alsaq ki, bu ilk toplantı idi. Mən deyərdim ki, bunu müvəffəqiyyətli başlanğıc hesab eləmək olar. Və bu ilə əlaqədar mən deyərdim ki, həmin bu toplantının əsas mövzusu, ümumiyyətlə bu saxtakarlıq mövzusunda artıq çox danışılıb və mən deyərdim ki, artıq çeynənmiş bir mövzudur. Bizim əsas mövzumuz növbəti addımlar barəsində oldu. Yəni, biz neyləyək, yəni necə eləyək? Səsimiz heç yana çatmır. Məsəl üçün, bir tərəfdən ölkə başçısı deyir ki, əgər narazılıq olsaydı, etiraz eləyərdilər, etiraz səslərini ucaldardılar. Biz baxırıq ki, namizədlər dayanmadan, durmadan öz etiraz səslərini ucaldırlar. Hər hansı bir mümkün üsulla olsun məhkəməyə müraciət olunur, prokuraturaya müraciət olunur, hətta ölkə başçısının özünə şəxsən teleqramlar yazılır. Yəni mən də yazmışam, məktublar göndərmişik, şikayət ərizəsi, seçki pozuntuları haqqında disklər və s. və ilaxır. Yəni demək ki, əgər kimsə israr eləsə ki, o eşitmir, yəni burada böyük bir problem var. Niyə? Əgər tələb olunan insanların etirazı idisə, bu etirazlar var. Məsəl üçün elə ayın 16-sı insanlar etiraz aksiyası keçirməyə cəhd elədilər Mərkəzi Seçki Komissiyasının qarşısında. Yəni etirazlar yetərincə var, həm hüquqi müstəvidə, həm də siyasi müstəvidə yetərincə etirazlar var. Və buna baxmayaraq dəqiq məlumatdır məndə ki, müxtəlif bitərəf namizədlər hətta öz yerlərində, deməli, dairələr qarşısında da etiraz aksiyası keçirməyə cəhd edirlər. Lakin onlar üçün belə bir şərait yaradılmır. Çox maraqlı bir situasiya yaranıb. Ölkə başçısı deyir, narazısınızsa etiraz eləyin, amma bu etiraz etmək üçün heç kimə şərait yaradılmır. Çox paradoksal bir situasiyadayıq hal-hazırda. Yəni, bu da atmosferdə gərginliyi artırır və ümumiyyətlə, insanlar arasında, deməli, bu seçki saxtakarlığına alət olmuş insanlara qarşı nifrət artır, qınaq çoxalır. Bilmirəm, arayacaq, gələcək. Allah axırını xeyir eləsin. Deməli, deputatlığa namizədlərlə biz bu barədə müzakirə edirik. Yəqin ki, canlıda baxmısınız. Mən də onu öz Facebook səhifəmdə paylaşdım. Deməli, belə təklif irəli sürdük ki, mütləq və mütləq təşkilatlanmaq lazımdır. Bu işi ki, biz başlamışıq, bunu yarı yolda heç bir vəclə buraxmaq olmaz. Və bunun üçün də mütləq şəkildə
bir tərəf namizədlərdən ibarət olan yeni qoşma istifadəçiləri salamlayıram. Deməli, bir tərəf namizədlər ki, müxtəlif dairələrdə seçildilər, amma təəssüf ki, saxtakarlıq nəticəsində öz haqlarından məhrum oldular. Deməli, həmin namizədlərin iştirakı ilə bir təşkilat yaratmaq və təşkilatın da adını qoymaq Xalq Məclisi. Deməli, bu Xalq Məclisi ölkədə fəaliyyət göstərən Milli Məclisin və yaxud da parlamentin kölgəsində bir qeyri-hökumət təşkilatı kimi qeydiyyatdan keçəcək və Xalq Məclisinin heç bir hakimiyyət iddiası olmayacaq öz fəaliyyət dövründə və o layihələri ki, biz işləyəcəyik və onları çalışacaq, ictimaiyyətə təqdim eləyək və həmçinin də digər dövlət qurumlarına təklif eləyək. Yəni, həmin layihələr qanun statusunda olmayacaq. Çünki ölkədə Konstitusiya əsasən bir qanun verici orqan var, o da Milli Məclisdir və əgər biz hər hansı bir təşkilatı yaradıb iddia eləsək ki, bu özü bir hakimiyyətdir və yaxud da qanun vericiliyi ilə məşğuldur, əlbəttə ki, bu Konstitusiya ziddir və seçki saxtakarlarına və onların himayədarlarına ki, onları ki, cəzasız şəkildə cəmiyyətdə gezirlər, azadlıqdadırlar, onların əlinə bəhanə vermək olmaz. Amma başqa bir fəaliyyəti nə olacaq bu Xalq Məclisinin? Deməli, hər hansı bir qanun layihəsi, əgər Milli Məclisdə müzakirə olunursa, əlbəttə ki, Xalq Məclisi də paralel olaraq həmin qanunu müzakirəyə çıxaracaq və necə ki, Milli Məclis həmin qanunu səs vermə yolu ilə təsdiqləyəndən sonra Xalq Məclisi də öz növbəsində onu bir layihə kimi səs vermə yolu ilə təsdiqləyəcək. Və yekunda bu iki dənə deməli, qanunu və Xalq Məclisinin təsbit etdiyi layihəni yan-yana qoyub ictimaiyyəti bir müqayisəli analiz təqdim eləmək və ictimaiyyəti təqdim eləmək ki, əgər bax, budur Milli Məclisə təyin olunan deputatların təsdiq etdiyi qanun və orada bu və s. axır boşluqlar var ki, sizin maraqlarınıza ziddir, yəni ictimaiyyəti maraqlarına ziddir və bir tərəfdə də Xalq Məclisinin qəbul etdiyi deməli, həmin qanun layihəsi ki, hansı ki, bunu ilə də ictimaiyyətə çatdırmaq ki, bax, buyurun, əgər Xalq Məclisindəki insanlar Milli Məclisdə təmsil olunsaydı, bax, sizin üçün belə bir qanun yazılacaqdı və bu, sizin maraqlarınızı hansı səviyyədə qoruyur və əhatə eləyir, ehtiva eləyir. Deməli, bunu eləməkdə məqsəd nədir? Deməli, Zakir Qurbanov sual verir, seçki bülletənlər ünvanlara paylanmayıb səbəbi nədir? Ümumiyyətlə, deyərdim ki, bu bülletən yox, bildirişlərin paylanmasına cavabdeh namizəd deyil, Dairə Seçki Komissiyasıdır və əgər hər hansı bir seçicinin buna qarşı etirazı varsa, buyursun, Şuvalan qəsəbəsində, deməli, Şuvalan parkının içində Dairə Seçki Komissiyası var, öz narazılığınızı ora bildirə bilərsiniz. Yəni, ümumiyyətlə lazımdır ki, seçicilər öz təpkisini, narazılığını gedib dairəyə bildirsinlər ki, bu dəfə də alınmasa, heç olmasa növbəti seçkilərdə, əlbəttə ki, biz məğlubiyyətlə barışmırıq, çünki ortada məğlubiyyət yoxdur, ortada seçki saxtakarlığı və böyük bir cinayət var. Həmin cinayətin də iştirakçıları ilk əvvəl Dairə Seçki Komissiyasının sədri, katibləri və üzvləridir. Bir də yerlərdə məntəqə, seçki məntəqələrinin sədirləri, katibləri və üzvləridir. Ümumiyyətlə, biz bu seçkini tanımırıq, seçkin nəticələrini tanımırıq, heç bir deputatı tanımırıq və təsis olacaq dırnaqarası Milli Məclisi də tanımırıq. Yəni, bu, bir mənalı şəkildə bütün namizədlərin ki, bugün toplaşmışdır, onların iradəsidir və eyni təpkini də əlbəttə ki, seçicilər də göstərməlidir. Yəni, sizin səsinizi oğurlamaqla həm sizin, həm övladlarınızın gələcəyini oğurlamış və yalan üzərində həmin deputat kürsüsündə oturan insanlarla, məxluqlarla hamı müxalif olmalıdır. Yəni, belə bir biabırçılıq yəni, görsənməmişdir. Görmüşdürsə, zəhmət olmasa yazın və fikrinizi bildirin ki,
Harda belə bir biabırçılıq, haçan belə bir biabırçılığa siz deməli biabırçılıq görmüsünüz. Deməli Faiq Hacıyev sual verir. Salam, siz hansı dairədən namizədliyi irəli sürmüşdünüz? 14 saylı Xəzər seçki dairəsindən. 2 Şuvalan, Dres, Türkan, Zirə və Binə qəsəbələrini əhatə eləyir. Deməli bu Xalq Məclisinin digər hədəflərindən biri də odur ki, ümumiyyətlə ictimaiyyətdə yaranmış, seçicilər arasında yaranmış bu siyasi aktivliyi qorumaq və üzümüzə gələn illərdə hər bir namizəd öz dairəsində insanlarla, seçicilərlə yaxından işləsin, təmas qursun və əgər planda, hər proqramda, planda deməli həmin dairəyə və yaxud da kəndlərə, qəsəbələrə dırnaqarası deputat əgər səfər eləyəcəksə, insanlar artıq hazır olsunlar ki, ona hansı suallar versinlər, hansı problemləri, məsəl üçün, həllini tələb eləsinlər və s. və ilaxır. Əslində mən deyərdim ki, artıq insanlar tərəfindən təpkinin formalaşmasının vaxtıdır. Yəni, bundan o yana siz nəyin şahidi olmaq istəyirsiniz, mən bilmirəm, amma ən azından hörmətli tamaşaçılar, dostlar, siz bu saxtakarlığı nəinki gözünüzlə gördünüz, qulağınızla eşitdiniz, hətta öz qəlbinizdə bu saxtakarlığın ağrısını və acısını hiss edirsiniz. Ona görə də bu təpki olması tam normaldır, yəni bu etirazın olması tam normaldır. Yəni normal insan saxtakarlığı görəndə, yalan görəndə, şər böhtan görəndə etiraz eləməlidir. Ona görə də hörmətli dostlar, biz hamımız normal insanıyıq və etiraz eləməyimiz də normaldır. Deməli, Xalq Məclisinin digər hədəfi də odur ki, deməli, üzümüzə gələn illər ərzindəki həmin namizədlər öz dairələrində aktiv iş aparacaqlar və növbəti seçkilər üçün artıq Xalq Məclisinin bir qeyri-hökumət təşkilatı kimi artıq bütün dairələrdə namizəd olacaq. Bundan əlavə, həmin təşkilatın deməli, yerlərdə, məsəl üçün, rayonlar üzrə, dairələr üzrə təşkilatlanması nəzərdə tutulur. Məsələn, Xəzər rayon təşkilatı olacaq, təşkilatın sədri, müavini və daha çox, məsəl üçün, Xəzər rayonunda Şuvalan sakinlərindən, Türkan, Zirə və Binə kənd sakinlərindən ki, əsasən də gənclərlə işləmək nəzərdə tutulur. Həmin gəncləri ora cəlb eləmək, ümumiyyətlə gənclərdə baş verən siyasi proseslər, ümumiyyətlə ictimaiyyət nədir, siyasət nədir, siyasətə qarışmıram cümləsinin nə qədər bir müşkül bir cümlə olduğunu izah eləmək və insanlara siyasətin mahiyyətini izah eləmək ki, siyasət yəni nə? Niyə? Çünki son illər ərzində kütləvi informasiya vasitələri, ümumiyyətlə telekanallar vasitəsilə insanlara ki, bu bayağı verilişlər ki, təqdim edilib. Yəni, insanlar reallığı artıq qeyri-ciddi qəbul edirlər. Və həyata deyərdim ki, belə mənasız, yəni yola ver getsin yanaşması ilə yanaşırlar. Hansı ki, bu səhvdir və inşallah qismət olsa biz çalışacağıq öz növbəmizdə bu boşluğu doldururuq. Əlbəttə, hər bir kənddə görüşlər keçirməyi də yəni ki, planda olacaq. Ümumiyyətlə hesabatlar hazırlanacaq. Görüşlərdə insanlara, sakinlərə hesabat verilməsi də planlaşdırılır. Yəni, bir sözlə, hədəfin də biri nəinki ictimaiyyətə göstərmək ki, əsl Milli Məclis və yaxud da Xalq Məclisi necə olmalıdır. Bundan əlavə də dırnaqarası və qeyri-legitim Milli Məclisdə əyləşən dırnaqarası oğru deputatlara özlərinə də dərs keçmək ki, xalqın seçdiyi vəkillər necə olmalıdır? Yəni, necə iş aparmalıdır və necə iş qurmalıdır? Bundan əlavə, yəni mümkündür indi müzakirə edəcək bu istiqamətdə. Əlbəttə, bu hələlik mənim demək mümkünsə cızmaqaralardır ki, yəni hansı layihələr orada tətbiq eləmək olar. Hər hansı bir layihə, təklif ki, misal üçün, qanunvericilik şəklində onu tərtib təsbit eləmək olar. Onu hazırlamaq, sonra, məsəl üçün, 100 namizəd hərəsi 400 imza toplasa, bu elə 40 min imza, əlbəttə kağız üzərində
real kağız üstündə, real imzalar və bu imzalarla birlikdə həmin layihə Milli Məclisə təqdim ediləcək və yaxud da Nazirlər Kabinetinə təqdim ediləcək ki, buyurun, cəmiyyətdən belə bir sifariş var və bu cür nə bir layihəni cəmiyyət artıq Azərbaycan qanunvericiliyində görmək istəyir. Ümumiyyətlə, bunlar hamısı kağız üzərində olan mexanizmlərdir, amma təəssüf ki, bunun aktiv şəkildə işlədiyini görmürük və nəzərə alsa ki, bugün həmin toplantıda iştirak edən insanların əksəriyyəti elə mən daxil olmaqla bunu kreslo və vəzifə üçün eləməmişdik və bizim fikrimizcə xalq üçün, xalqın naminə, xalqın rifahı üçün çalışan, vuruşan insana heç kresloya ehtiyac yoxdur. Və bu prinsiplə də yanaşaraq bu şeyləri ki, biz planlaşdırırıq, çalışacaq ki, icra edək və bunu ilə də bir daha həm dırnaq arası deputatlara da nümunə ola ki, xalq üçün qəlbi döyünən, ürəyi yanan insanlar əslində nə işlər görür? Və bunu ilə cəmiyyət özü də, ictimaiyyət özü də görməlidir. Yəni, iş o yerə çatmalıdır ki, artıq hər bir seçici, hər bir seçici rayonda tam olaraq yəqinə çatsın ki, bəli, illərlədir Milli Məclisdə oturan o deputatlar, naftalini verən o dinozavrlar əslində yiyib yatmaqla məşğul olub. Və ümumiyyətlə, özlərindən başqa heç nəyi düşünməyiblər. Bax, günümüzün reallığı budur. Amma çox təəssüf ki, hörmətli seçicilər, siz müəyyən səbəblərə görə, obyektiv və ya subyektiv səbəblərə görə bu proseslərdən ayrı qalmışdınız. Bəli, bu Rəşad Hacıyev adında istifadəçi yazır ki, sizə birləşmək lazımdır. Elə biz onu müzakirə edirik. Zəhmət olmasa bu video qutarandan sonra əvvəldən bir də baxarsınız ki, biz necə birləşib, hansı təşkilatı yaradacağımız haqqında artıq bugün ilk toplantı olub. Uzun sözün qısası, bizcə bugün cəmiyyətdə belə bir məclisə zərurət var və əlbəttə biz çalışacaq ki, bir xalq məclisi olaraq həm də bəzi beynəlxalq, müəyyən beynəlxalq təşkilatlarla da işbirliyi quraq. Ümumiyyətlə, ölkədəki ictimai və siyasi vəziyyəti ümumiyyətlə, hər kəsə duyurmaq və harada ki, boşluqlar var, müəyyən hazır layihələr əldə edib onu elə həm Azərbaycanımızda, həm Bakı şəhərində, həmçinin də yerlərdə, rayonlarda və kəndlərdə, Bakı kəndlərində onları tətbiq eləmək ki, insanlar ictimai və siyasi aktiv vətəndaşlar olsun. Ümumiyyətlə, vətəndaş aktivliyini artırmaq, yüksəlmək bizim üçün bu dağı çox kritikdir. Niyə? Çünki bu sonuncu seçki saxtakarlığı öz-özlüyündə Azərbaycan dövlətçiliyinə böyük bir zərbədir. Mümkündür ki, bugün həmin saxtakarlığa alət olmuş məxluqlar elə hesab eləsinlər ki, bəs mən dövlətçilik üçün çox böyük və əvəzsiz iş görmüşəm, amma bu əslində belə deyil. Belə deyil və siz bizim dövlətçiliyi baltalamısınız kötüyündən, bəli və ümumiyyətlə mən deyərdim ki, elə bir situasiya yaranım ki, düzdür inşallah ki, belə şeylər olmayacaq. Biz də öz növbəmizdə əlimizdən gələn eləyəcək ki, belə bir şey olmasın, amma belə geçsə, yəni vətəndaş qarşı durmasına qədər də gedə bilər. Niyə? İnsanlar narazıdır, amma öz narazılıqlarını büruzə verə bilmirlər. Heç cür narazılıqlar heç yanda nəzərə alınmır. Bu quldur yığını olan, bu saxtakarlıq yığını olan Mərkəzi Seçki Komissiyası da tez bazar yekun protokolu təsdiq üçün Konstitusiya Məhkəməsinə göndərdi. Əlbəttə ki, şəxsən mən Konstitusiya Məhkəməsinə artıq şikayət göndərmişəm və mənim kimi digər namizədlərdən. Amma heç bir halda ümid yoxdur ki, Konstitusiya Məhkəməsi MSK-nın yekun protokolunu geriyə qaytaracaq və yaxud da hər hansı bir dairənin nəticəsini ləğv etdirəcək. Amma öz-özlüyündə hər hansı bir dairənin belə nəticəsini Konstitusiya Məhkəməsi ləğv etsə, bu yenə də yetərli deyil. Mənim fikrimcə Konstitusiya Məhkəməsi bir ədalət simvolu kimi ən azından Respublikada bütün
dairələrin, 125 dairənin hamısında ümumiyyətlə ölkədə seçkinlərin nəticələrini ləğv etməli və əlbəttə ki, təkrar seçki keçirilməlidir. Yəni, biz artıq apellyasiya məhkəməsinin bizə qarşı olan münasibətindən bildik ki, ortada ədalət yoxdur, onlar hamısı zülm edirlər, ailə məhkəmənin də yanaşmasından bu aydın sezilir və əgər Konstitusiya məhkəməsi də şikayətləri təmin eləməyəcəksə və MSK-nın göndərdiyi yekun protokolu və seçkilərin nəticələrini təsdiqləyəcəksə, artıq ümumiyyətlə Azərbaycan Respublikasında hər hansı bir işlək məhkəmə sisteminin olmağı sual altında olacaq. Nəinki sual altında, artıq hər kəs yəqin olacaq ki, bizim ölkədə qanun heç bir instansiyada işləmir. Hətta qanuna cavabdeh olacaq o qurumlar ki, var məhkəmələr heç orada da işləmir. Səbrinin bir neçə gündən sonra siz özünüz də onun şahidi olacaqsınız. Belə, hörmətli dostlar, bir neçə suallar var idi. Təşəkkür edirəm Rəşad Hacıyev, xoş sözlərinizə görə. Bəli, Faiq Hacıyev adlı istifadəçi Siyavuş Novruzov dedi ki, söz ki var idi. Mən seçildiyim üçün ümumilli liderə borcluyam. Əlbəttə ki, deyən yoxdur ki, ay məxluq, sən seçiciyə minnətdarlıq etməlisən. Ümumiyyətlə, bu son seçki saxtakarlığından sonra bəzi ət-tökən açıqlamalar, bəyanatlar eşitdik. Məsəl üçün elə 14-cü dairədən Xəzər rayon sakinlərinin səslərinin oğurlanması sayəsində dırnaq arası deputat Sultan Məmmədov ki, öz Facebook səhifəsində paylaşmışdı ki, şərəfim və ləyaqətimlə qalib gəldim. Əlbəttə, onun bu sözünə cavab verməyi sizin öhdənizə buraxırıq, hörmətli dostlar və izləyicilər. Xoş gördük Fikrət bəy, təşəkkür edirik dəstəyinizə görə. Ümumiyyətlə, hörmətli dostlara və seyircilərə deyərdim ki, Fikrət bəy Cəfərli həmin bu təşəbbüslə ki, irəli çıxdı ümumiyyətlə namizədlərin toplanması və ümumiyyətlə bir müzakirə eləmək ki, bizim növbət addımlarımız nə oldu? Yəni, çox böyük bir addım idi, mən deyərdim ki, birlik üzər istiqamətində. Ona görə Fikrət bəyə təşəkkür edirəm və təşəbbüs qrupu da ki, sonra təşkilatlanmaq və təsis edilməli olan Xalq Məclisi üçün demə, təşəbbüs qrupu da yaradıldı və Fikrət bəy həmin təşəbbüs qrupuna mənim də daxil edilməyim üçün yəni müraciət elədi, razılıq oldu. Təşəkkür edirəm Fikrət bəy, çalışacağım ki, mənə göstərilən etimadı doğruldum və bu istiqamətdə adımızı tarixə yazacaq bir işlər görək inşallah. Çünki bu vətən bizimdir. Bu vətən hansısa bir qrupa, klana məxsus deyil. Bu vətən hər bir vətən oğluna məxsusdur. Bizlər də elə həmin o vətən oğullarından biriyik. Hələlik vətən bizi burada mübarizə aparmağımızı istəyir, burada mübarizə aparacaq. Haçan vətən bizə cəbhədə, səngərdə mübarizə aparmağımızı bizdən tələb eləyəcək, biz orada olacaq. Belə, Mirağı Babazadə adlı istifadəçi yazır ki, 29-u məncə etirazımızı bildirməliyik, tək-tək yox, birgə etiraz etməliyik. Ümumiyyətlə, Mirağı bəy bu barədə danışdıq, həmin piket üçün müraciətə Bakı Şəhər İcra Hakimiyyəti qorxaraq məsləhət deyil, kimi, məqsəd uyğun deyil kimi məktubla cavab verib və artıq biləsiniz ki, Xəzər rayon polis idarəsinə göstəriş gəlib ki, ayın 29-u dairə seçki komissiyasını mühasirə alıb qorumalılar. Kaş ki, bu hökumət bu dairə seçki komissiyasını ki, necə qorumaq istəyir, bax, o cürünə Qarabağı qoruyardı, bax, o cürünə vətəndaşların maraqlarını, hüquqlarını qoruyardı. Kaş ki, bax, buradan da səslənirəm. Hər kəs ki, bu göstərişi verib, o göstərişin eynisini bir dəfə Qarabağ üçün verir. Ayıb olsun. Şəxsən mən xəcalət çəkirəm. Beləm.
bir neçə yazılar da var burada. Onları istəyərim. Çox sağ olun dəstəyinizə görə. Təşəkkür edirəm. Ehşan Kazımov. Tak, Faiq Hacıyev fikir bildirir. Biz tək yeganə dövlətik ki, deməli, özəlləşmə zamanı bizdə konstitusiyada özəlləşdi. Çox özünə məxsus bir fikirdir. Bəli, demək olar. Niyə? Çünki artıq işi o ilə çatıb ki, kim nə maddə istəyirsə, qanun istəyirsə, yalancı bir referendum təşkil etməklə, əgər bugünkü seçki saxtakarlığının şahidi olmuş, yəni seçkinin bu formada olduğunu artıq biz özümüz şahidi olduqsa, bizə də artıq dəlil lazım deyil ki, əvvəlki seçkilər nə gündə olub. Sadəcə fərq ondadır ki, siz həmin seçkiləri uzaqdan müşahidə edirdiniz. Amma indi sizin çözdən çıxan, ləyaqətli bildiyiniz bir namizəd mövzu olduğuna görə siz bu prosesi yaxından izlədiniz və bu işi könül verdiniz. Bu seçki saxtakarlığı da sizin ruhunuzda və qəlbinizdə dərin bir, közərtili bir iz bıraxdı. Ona görə də bizə heç bir dəlil lazım deyil ki, əvvəlki seçkilər də belənçinə biabırçılıqla keçib. Bəli, Anar Qurbanov adlı istifadə üçün buyurduğu kimi yerli qanun strukturlarının şikayətimizə baxmayacağı zaten əvvəlcədən də bəlli idi. Bəli, mənə bəlli idi. Hətta seçkilər başlamamışdan qabaq, mən namiz etdiyimi irəli sürməmişdən əvvəl də belə mənə bəlli idi ki, seçki total olaraq saxtalaşdırılacaq. Bəli, fərqli və tutarlı addımlar atmaq məncə bu namizətdən bir yerə cəlb olması və bu istiqamətdə işlərin aparması və təşkilatlanmaq cəhdi siz seçicilər üçün bir nümunə olmalıdır. Və mən başqa dairədən əgər hər hansı bir seçici qoşulubsa və baxırsam, sizə də müraciət edirəm. Ey, başqa dairənin seçiciləri, siz də öz favorit namizədinizin ətrafında toplaşın və onu məcbur eləyin ki, bir hərəkət eləsin. Gəlsin, qoşulsun, başqa namizədlərlə bir yerdə, həmin bu təşkilatın üzvü olsun. Təşkilatlanma eləmək lazımdır. Bir baxın, hörmətli dostlar, bu seçkini saxtalaşdırmaq niyyətində olan insanın əlində, tabiciliyində infrastruktur var. Baxın, komanda gəlir, məsəl üçün, icra başçısına, icra başçısı yığır məktəb direktorlarına komanda verir, məktəb direktorları da direktorlara və səlam, seçki saxtalaşdırıldı. Və bunun müqabilində əgər biz Azərbaycan xalqı olaraq o formada təşkilatlanmasaq və seçki saxtakarlığına qarşı, bax, yumruq kimi birləşib mübarizə aparmasaq, heç nə əldə eləyə bilməyəcək. Bax, bu bizə bir ibrət dərs olmalıdır ki, növbəti seçkilərdə saat 7-dən sonra seçicilər aktivliyi nümayiş elətdirib, bax, bu seçkilərdən əvvəl də mən müraciət eləyib, səsləmişdim. Yığışın məntəqələrin qabağına, tələb eləyin ki, düzgün sayım olsun. Mücahidəçilərdən soruşun, protokolsuz buraxmayın seçki məntəqəsinin sədrini. Nə olsun, 222 nəfərdən prokuraturaya müraciət eləmişik. Və saxtalaşdıran müəllim də bunun işçisidir, prokuror da bunun işçisidir. Hə, bu hara kimi gedəcək? Çox təəssüf eləyirəm. Növbəti suallara baxırıq. Bəhruz Heydərli, Neftçalardan sizə salam, sizi dəstəkləyirəm. Təşəkkür eləyirəm, Bəhruz bəy. Təşəkkür eləyirəm və mən yenə də sizə təkidlə tövsiyə eləyirəm ki, öz lider namizədinizin ətrafında birləşəsiniz, hansı ki siz ona səs vermişdiniz, amma saxtakarlıq nəticəsində başqa bir məxluq sizin haqqınızı qəsb etdi. Mikail Zeynallı adlı istifadəçi yazır. Abid bəy, Xalq Məclisinin ilk yığıncağı nə vaxta nəzərdə tutulur, Allah qoysa. Suala görə təşəkkür. Bu hələ ilk yığıncaqda biz sadəcə bunu müzakirəyə çıxartdıq. İndi biz növbəti toplantıda 2-3 gündən sonra istəyirik yenidən toplaşaq. Elə Fikrət bəylə də bu istiqamətdə təxminən 1-2 saat bundan əvvəl telefonla bu istiqamətdə söhbətimiz oldu. Deməli, növbəti toplantıda əslində biz istəyirik artıq bunun layihələndirmək, yəni ki, necə olacaq, hansı formada olacaq, QHT kimi, qeyri-hökumət təşkilatı kimi, ümumiyyətlə nizamnaməsi nə olacaq, hansı hədəflər qoyulacaq ortaya, ümumiyyətlə toplantılar hansı formada olacaq və s. və laxır. Yəni, bu ən azından bir kağız üzərində bir modelləşdirmə eləmək, dizayn eləmək. Sonra bunu əlbəttə ki, qeydiyyatdan keçmək lazım olacaq və bizim də deyərdim ki, bəxtimiz götürüb bir xalq olaraq ki, bugün ora toplaşan namizədini irəli sürmüş,
Lakin saxtakarlıq nəticəsində Milli Məclisə düşməyən insanların arasında kifayət qədər hüquqşünas var. Professorlar var, hüquq istiqamətində doktorlar var, elmlər doktorlar var və s. və laxır. Yəni, bunu ən azından kağız üzərində layihələndirmək, sonra qeydiyyatdan keçmək və biz çalışacağıq ki, bu dırnaqarası Milli Məclisin açılışına qədər və yaxud da həmin dırnaqarası Milli Məclisin açılış günü elə bu Xalq Məclisində açılışını, yəni açılış məclisini eləyək. İndi bu istiqamətdə ən azından hədəfimiz var, hərəkət eləyəcək, necə alınacaq? Bu da qismət işidir. Belə, növbəti sual. Mikail Zeynalı, bizdə favorit namizəd yoxdur. Zəhmət olmasa dairənizi yazardınız, Mikail bəy, ki, hansı dairədənsiniz? Deməli, Urfət Həsənov adlı istifadəçi. Bundan sonra sizin mübarizəniz hansı formatda olacaq? Çox sağ sualı görə. Deməli, hüquqi müstəvidə olsa da mübarizəmiz dayanmır, gedir. Deməli, Ali Məhkəmədən sonra və yerli məhkəmələrdən sonra ki, əlbəttə ki, hamısından imtina və rədd cavabı alacağımızı dəqiq bilirik, yəqin bilirik. Ondan sonra artıq Avropanın İnsan Haqları Məhkəməsinə müraciət edəcək. Əslində, əlbəttə, bu heç də xoş deyil ki, ölkə daxilində olan bir problemi biz xaricə çıxaraq, əlbəttə ki, bu daha bir səbəb olacaq ki, xaricdən bizə baxıb gülsünlər və Azərbaycanı bir banan ölkəsi kimi tanısınlar. Çox təəssüf edirik, amma bu bizim günahımız deyil ki, mən Azərbaycanlı, həmin hakimlər Azərbaycanlı, amma bizə qarşı qərəzli mövqə tutulub. Siz də hörmətli izləyicilər, siz də Azərbaycanlı. Bu hakimlər də, bu MSK-nın üzvləri də, komissiya, hamısı Azərbaycanlıdır, amma sizin haqqınızı tapdalamaqla məşğul olduqları halda, güya bu dırnaqarası Milli Məclisdə olan o dırnaqarası deputatlar ki, Avropanı bəyənmir, amma görəcəksiniz ki, günün axırında onların bəyənmədiyi və hər cür vəçlə ləkələməyə çalışdığı Avropa Məhkəməsi sizin haqlarınızı tanıyacaq. Bax, biabırçılıq, əsl rəzalət bax buradadır. Bax buradadır. Və Fransada, misal, Strasburgda fransız bir hakim, bəlkə də axtarsız, bilmirəm, yəni mümkündür ki, belə bir şey olsun. Erməni kökənli bir hakim sizin haqlarınızın tanınması istiqamətində qərar qəbul edəcək. Valla oturub ağlamalıyıq. Billah oturub ağlamalıyıq günümüzə. Söz budur, yə? Neysə. Bəli, saxtakarlığa səbəb haramçılıqdır. Günah günahı çəkər. Elədir ki, var. Ümumiyyətlə, bu Hacı Tağıyev adında istifadəçi yazır, məzahir getməlidir. Bu ayın 22-si biz Şualan qəsəbəsində toplantı keçirdik, açıq toplantı. Deməli, ora biz həm aktiv seçiciləri, ki bizdən hesabat tələb edirdi, müşahidəçiləri, vəkilləri və digər namizədlərin vəkillərini dəvət elədik. Və o toplantının yekunu olaraq biz bir bəyannamə qəbul elədik və bu bəyannamədə punktlardan biri də ümumiyyətlə MSK-nın buraxılması və köklü islahatlarla yenidən qurulması. Növbəti nöqtə isə təhsil işçilərinin ümumiyyətlə seçki prosesindən uzaqlaşdırılmasıdır. Niyə? Çünki çox təəssüf ki, müəllimlər cüzi məbləğ müqabilində bu saxtakarlığa alət olurlar və insanların gözündə bu cür nə şərəfli bir peşə elə həmin saxtakarların ucbatından insanların gözündə dəyərdən düşür. Amma unutmayın, hörmətli dostlar, həqiqi müəllimlər şərəfsizlik eləmir. Sadəcə olan o şərəfsizlərdir ki, iş başına keçib müəllimlik eləyir. Bax, bütün bu fəsadların gələcəkdə qarşısını almaq üçün tələblərimizdən də biri bu idi ki, müəllimlər və məktəb direktorları seçki prosesindən uzaqlaşdırılsınlar. Belə məzahir getməlidir. Düz Nizami rayonu. Maraqlıdır.
Namizəd yox idi. Onda oradan bir xanım seçildi, səhv eləmirəmsə bu Rövnə Qabdullayevin sponsorluq etdiyi, səhv eləmirəmsə, zəhmət olmasa yazarsınız, kim seçildi oradan ümumiyyətlə? Bəli, bizdə kökündən dəyişiklik olmalıdır, buyurur Faiq Acıyev adında istifadəçi. Şikayət edirsən, şikayəti araşdırmaq üçün şikayət olunanın üstünə göndərilir. Bəli, elədir ki, var. Məsəl üçün, biz özümüz dairədən şikayət elədik MSK-ya. MSK göndərdi yenidən dairəyə ki, özün-özü araşdır və əgər cinayətkarsansa, özün-özü cinayətkar adlandırır. Hansı ki, bu paradoksdur ümumiyyətlə, belə şey olmur. Və kökündən dəyişiklik üçün də, deməli, dünən səhv eləmişsə, canlı yayımların birində bu barədə danışdım. Dövlətin yaxşı olması üçün lazımdır ki, onun idarə etmə sistemi, yəni hakimiyyət yaxşı olsun. Hakimiyyətin də yeganə mənbəyi Azərbaycan xalqıdır və bunun üçün də gələk xalq yaxşı olsun. Xalq da fərdlərdən ibarətdir. Hörmətli dostlar, öz üzərinizdə işləyin. Bax, bu cür maarifləndirici videolar tək məndən yox. Kimə etibar edirsiniz? Onlara müraciət eləməklə, kitablar oxumaqla, sosiologiya oxuyun, politologiya oxuyun. Ümumiyyətlə, indi bu təşkilatlanma baş verəndən sonra çalışacaq, məsəl üçün, Şuvalanda, Türkiyanda, Zilədə, gəncləri bir yerə yığıb, bir saatlıq ölkədəki ictimai və siyasi vəziyyət haqqında maarifləndirici söhbət eləmək, hər hansı bir problemi səsləndirmək, sonra problemin həlli kökü hardadır, onu izah eləmək, hansı ki, çox təəssüf ki, qeyri-legitim Milli Məclis və Parlament onun həlli istiqamətində heç bir addım atmayacaq. Niyə? Çünki onları siz seçməmişsiniz və onlar sizin qarşınızda heç bir öhdəlik və məsuliyyət hiss eləmirlər. Və salam, söz budur. Təşəkkür edirəm, Faiq Acı, borcumuzdur. Ümumiyyətlə, mən deyərdim ki, bu toplantıda mən özüm də şahid oldum ki, həqiqətən də bu seçkilər fərqli bir seçki olub. Çoxlu sayda savadlı, təhsilli, əxlaqlı, dünya görüşlü və xalqını sevən vətən oğulları öz namizədliyini irəli sürmüşdür. Amma çox təəssüf ki, əvvəlcədən islahatlardan danışanlar sonradan öz vədlərinə xilaf çıxdılar. Bəli, hamı deyirdi, gəlin, yeni parlament olsun və o özünü buraxmış Milli Məclis yenidən elə öz-özünü həmin Milli Məclisə qaytardı. Yəni ki, sizə də sir deyil, 85% əvvəlki deputatlardır. Belə, əgər siz Abid bəy sona qədər hüquqi müstəvidə haqqınız uğrunda mübarizə aparsanız, mən sadə Azərbaycan vətəndaşı kimi sizi daim təqdir edəcəm, sizin siyasi fəaliyyətinizi izləyəcəm. Təşəkkür edirəm, Ürfət Həsənov. Ümumiyyətlə, hüquqi müstəvidə mən deyərdim ki, mübarizə aparmaq bu dəqiqə ən asan olur. Ən asan metodologiyadır. Niyə? Apab sənədi təqdim edirsən məhkəməyə, səhərsi gün cavab gəlir və yaxud da gedirsən məhkəməyə səhərsi gün, baxırlar belə, hə, şikayətin təmin olunmadı, bu da qərar, buyur, çıx, ged. Yəni ki, bu divara daş atmaq kimi bir şeydir. Heç bir effekti yoxdur. Artıq mən bunu öz gözümlə gördüm, artıq qəlbimlə də bunu hiss eləyirəm. Yəni ki, heç bir effekti olmayacaq. Bəli, deməli, YouTube üzərindən canlı yayım açmaq fikrimiz var, amma təəssüf olsun ki, 1000 abunəçi olmasa biz bunu eləyə bilmirik. Ona görə də xahiş edirəm, hər kim ki bu canlını izləyir, YouTube kanalımıza abunə olun. Ümumiyyətlə, hər kəsə bunu təbliğ edin ki, YouTube kanalına qoy abunəçilən sayı artsın. Çünki Facebookun imkanları məhduddur. Amma YouTube kanalında, misal üçün, biz canlı yayım açmalı, aça bilsək, yəni bu iqtidar olsa bizdə, mümkündür ki, misal üçün, müxtəlif fonlarla bir studiya şəraiti yaradaq, canlı zənglər də eləyə bilər, kiminləsə Skype call, Skype zəng eləyib, misal üçün, öz canlı efirimizə qoşa bilək və daha interaktiv müzakirələr eləyə bilək. Amma çox təəssüf ki, Facebookda biz bunu eləyə bilmirik. Buna görə də hər bir kəsindən xahiş edirəm, hal-hazırda 600 civarında abunəçi var. Bunun sayını artırsaq, əlbəttə ki, daha yaxşı olacaq. Ən azından
Şuvalan, Türkan, Zirə və Binə kəndləri sakinləri arasında bunu təbliğ eləmək lazımdır. Bəli, Mirağı bəy, Şuvalanda da, yəni ki, cəmaat, insanlar təşkilatlanmalıdır və ən ilk növbədə də biz bunu gənclər arasında eləməliyik. Niyə? Çünki gənclik həqiqətən də böyük qüvvədir. Gənclik ümumiyyətlə tarixin istənilən səhifəsində, istənilən sətirində biz nəzər salanda görürük ki, gənclik cəmiyyətin lokomotividir. Gənclik hara dartırsa cəmiyyət ora gedir. Ona görə də ilk əvvəl gənclikdən başlamaq lazımdır və bu artıq əlbəttə ki, bir hədəf kimi bizim qarşımızda var. Deməli, Məmmədov Surxay adında istifadəçi yazır. Həci salam, 30 ildir ki, tikilmiş evlərin qeydiyyatı yoxdur. Qaz limitinin ləğv edilməlidir, uşaq pulu verilməlidir. Bəli, düz deyirsiniz Surxay bəy. Biz də elə bu devizlərlə çıxmışdıq. Mənim platformama baxsanız, orada torpaqların sənədləşməsi haqqında da danışılıb. Abid Qafarov YouTube kanalına müraciət edin, lütfən. Orada platformada baxın. Qaz pulunun, qazın yəni qiymətinin çox yüksək olması, həmçinin uşaq pullarının verilməsi barəsində, yəni biz platformada bizim nöqtələrimiz var idi, çıxış yollarını da qeyd eləmişdik. Yəni yazılı formatda, əgər sizin əlinizdə varsa buklet var idi, amma çox təəssüf ki, sizin haqqınız, sizin haqqınız, hörmətli izləyicilər, tapdalandı. Mənə nə var? Mən bunu osta kresto, mənim vəzifə lazım deyirdi. Öz həyatımı yaşayıram, öz işimi işləyirəm, öz başımı, öz çarəmə baxa bilirəm. Amma sizin üçün, hörmətli dostlar və seyircilər, lazım idi ki, sizin içinizdən çıxan və sizi düşünən bir nəfər orada sizi təmsil eləsin. Gördünüz, dırnaq arası bir namizədir. Üzr istəyirəm ifadəmə görə, oyuncaq kimi əldən ələ gezdirdilər, reklam elədilər, saxtılaşdırdılar, hop, otuzdurdular. Neyin üstünə? Kreslonun üstünə, bəli. Belə, ona görə də mən məsləhət görərdim ki, siz hansı dairədə yaşayırsınızsa, təcili olaraq həmin deputat vuzu tapın, yapışın yaxasından. Xahiş eləyirəm. Yəni ki, bu formada da, yəni ki, insan, millət, yəni ki, insanlar, cəmiyyət bir təpki göstərməlidir. Çox əcaib bir situasiya yaranıb. Başqa dairələrdən, başqa yerlərdən mənə zəng vururlar, yazırlar ki, bizdə kənddə və yaxud rayonda belə bir problem var. Kömək elə həll edir. Abalam, sizin benim deputatınız yoxdur. Gedin yapışın yaxasından da. Gedin yapışın, bir məcbur əlinin işləsin, xidmət göstərsin. Çox təəssüf eləyirəm. Tak, Səyid Rəşilov adında istifadəçi, Abid, əsas səbəb 30 ildə dövlətçilik ideyası yox, klan ideologiyası ilə idarə olunmağımızdır. Ümumiyyətlə, mən deyərdim ki, Səyid bəy, son 30 ildə bu cəmiyyətdə heç bir ideologiya, heç bir əqidə formalaşdırılmayıb. Əksinə, olan əqidə ki, var idi azərbaycançılıq, dövlətçilik, millətçilik və s. və laxır, o dağıdılıb. Yəni, hal-hazırda mən cəmiyyəti bu halda görürəm ki, onların qəlbində, mənəviyyatında bir boşluq var. Heç bir əqidən daşıcısı deyil bu Azərbaycan cəmiyyəti hal-hazırda. Ona görə də nə etmək lazımdır? Bu əqidəni formalaşdırmaq lazımdır. Bu əqidə də yalnız təşkilatlanma yolu ilə baş verir. Siz yəqin ki, gözləmirsiniz ki, mən qapı-qapı ev-ev gezib, hər kəsə nəsə izah eləməliyəm. Təşkilatlanma olacaq, bir yer belirlənəcək. Hər harda, çayxanada, kafedə, restoranda gənclər yığışsın, buyursunlar, 3 kəlmə, 5 kəlmə söhbət eləyək, mariflənmə geçsin. Həmin gənclər də öz növbəsində, öz ailələrində, qohum-əqrəbasında öyrəndiklərini danışsınlar, bölüşsünlər və beləncəyinə də yavaş-yavaş bizim cəmiyyət artıq mariflənməyə başlasın. Təşəkkür edirəm Surxay bəy, uğurlar arzuladığınıza görə. Belə, əgər heç bir sualınız yoxdursa, hörmətli dostlar, çox vaxtınızı almayım. Bilirəm, başqa kanallarda da canlı yayımlar gedir. Bə,
Bəli, Surxay bəy, qaldırın bu məsələləri. Gedin dairənizdə kim seçilibsə, üzr istəyirəm, təyin olunubsa deputat, gedin yapışın yaxasından. Bəli, bu məsələləri Milli Məclisdə gündəmə çıxart. Qaz pulu, işıq pulu və s. və l. Qoy işləsinlər, qoy xidmət gözləsinlər. Limit də ləğv olunsun, qiyməti də düşsün aşağı. Bəli, nə vaxta qədər yəni oturacaq, gözləyəcəyik. Olmur axı belə. Ay cəmaat, yəni ki, həqiqətən də, deyim, namizədlər idi, keçdilər pullarından, vaxtlarından, zəhmətlərindən, düşdülər qabağa, qapı-qapı gəzdilər, kampaniya keçirdilər, sizdə inam yaratdılar. Yəni, namizədlər öz boyunlarına düşən vəzifələri ideala yaxın şəkildə icra edirlər. Bəs siz? Bəs siz? Sizdə mi öz öhdənizə düşən vəzifəni ideala yaxın vəziyyətdə icra edirsiniz? Bax, söz budur. Bizim cəmiyyət maariflənməlidir. Bizim cəmiyyət artıq həqiqətləri dərk eləməlidir. Başa düşməklə dərk eləməyin arasında fərq var. Dərk eləmək odur ki, başa düşülən şey zahirdə, əməldə, praktikada özünü göstərir. Yəni, mən əgər başa düşdümsə ki, maşını sürəndə idarə eləyəndə təhlükəsizlik kəmərini vurmaq lazımdır. Əgər dərk elədimsə, avtomobilə oturan kimi həmin kəməri taxıram. Yox, ya taxmıramsa, deməli, başa düşmüşəm, amma hələ dərk eləməmişəm. Bax belə, biz artıq xalq olaraq təşəkkül tapmalıyıq, formalaşmalıyıq, təşkilatlanmalıyıq və kütləvi surətdə də maariflənmə gedməlidir. Və əlbəttə ki, əgər bu tipli videoları misal, bəyənirsinizsə, digər bir insanlara da məsləhət görün, qoy onlar da baxsınlar. Əvvəlki videolarda, YouTube kanalında yerləşdirdiyimiz videolar əsasən ki, onların ilk kampaniyanın ilk vaxtlarında yaydığımız videolar hamısı maarifləndirici xarakterli videolardır. Və YouTube kanalımıza da abunə olmayı unutmayın. Onu da təbliğ edin, qoy abunəçilərin sayı artsın. Və biz də YouTube kanalından artıq canlı yayımlar aça bilək. Həqiqətən də YouTube kanalının imkanları genişdir. Facebook da məhduddur. Təşəkkür edirik. Qalib olsaydı, ümumiyyətlə söhbət tək məndən gelmir. Ümumiyyətlə, bu seçkilərin qalibi Azərbaycan xalqı oldu. Əri bilmək istəyirsinizsə. Niyə? Bir, papaq altda yatmış oğlanlar üzə çıxdı. Və xalq onları tanıdı. Naliyyətdir, bəli, naliyyətdir. İki, Azərbaycan xalqı iradə göstərir. Əvvəllər 2-3 faizlik aktivlik olurdu seçkilərdə. Məsəl üçün, elə Xəzər ayını 14 saylı dairədə. Amma bu dəfə 16-17 faiz iştirak oldu seçkilərdə, aktivlik oldu. Bilirsiniz necə göstəricidir? Çox böyük, mükəmməl bir göstəricidir. Bu naliyyət də ağıllı başdır. Və Azərbaycan xalqı artıq zülmün nə olduğunu və zülmün hansı formada təzahür etdiyini öz dərisində, öz qəlbində və öz ruhunda hiss elədi. Məncə bu da naliyyətdir və bütün bu naliyyətlərlə mən elə gəlir ki, Azərbaycan xalqını təbrik eləmək olar. Təbrik edirəm sizi. Həqiqətən də bu seçkinin qalibi Azərbaycan xalqı oldu. Ona görə də hörmətli seçicilər, dostlar, seyircilər, başqa dairədən olanlar belə gedin, öz lider namizədinizi, hansı ki onu siz dəstəkləyirdiniz, ses verirdiniz, amma saxtakarlığın nəticəsində o Milli Məclisə düşmədi, onun ətrafında sıx birləşin, onun ətrafında təşkilatlanın, qoy ola, o da sizə bir istiqamətlər göstərsin, sizi maarifləndirməkdə davam eləsin. Yox, əgər birdən görsəniz ki, namizəd ruh düşkünlüyü var, ümumiyyətlə bu prosesdə qoşulmaq istəmir, belə olduğu halda əlbəttə ki, sonda siz tam ixtiyar sahibisiniz ki, digər bir namizədə qoşulub, yəni öz maarifinizi ondan əldə edəsiniz. Təşəkkür edirəm, gecəniz xeyrə qalsın, bir daha xahiş edirəm YouTube kanalında abunəçilərin sayının artması üçün əlinizdən gələn edəsiniz və bununla da bizim təşkilatlama və maariflənmə işimizə dəstək göstərəsiniz. Təşəkkür edirəm. Sağ olun, var olun. Növbəti canlı efirdə görüşənədək.